Avropark yaşayış kompleksində tikinti işləri davam edir. Kompleksdə tikinti sürətlə davam edən küçələrdən biri də 28 saylı küçədir. Küçədə yerləşən bir saylı binada 7-ci mərtəbənin, 4-cü binada isə bünövrə tavasının qurulma işləri görülür. 2-ci binada 4-cü, 5-ci binada 1-ci, 6-cı binada isə 2-ci mərtəbənin tikinti işləri davam edir. 7 və 8 saylı binalarda isə müvafiq olaraq 8-ci və 9-cu mərtəbənin dəmir qəlb işləri görülür. Bir saylı binada 7-ci mərtəbədə döşəmə tavasının quraşdırılması gedir. 2-ci binada 4-cü mərtəbədədir. 4-cü bina orada növrə tavası tökülüb, zirzəmi mərtəbə işlənilir. 5-ci bina 1-ci mərtəbədə iş gedir. 6-cı bina 2-ci mərtəbədir. 7-8 saylı binalarda bu işlər çoxdan başlandı. 7-də 7-ci mərtəbədə qurtarıb 8-ci mərtəbədə iş gedir. 8 saylı binada 9-cu mərtəbədə işlərimiz gedir. Bundan başqa 29 saylı küçədə də 1 və 8 saylı binalarda 1-ci mərtəbənin dəmir qəlb işləri görülür. 2 saylı binada isə bünövrə tavası qurulur.